Azərbaycanın 16 ali təhsil müəssisəsinin 31 ölkəni təmsil edən 40 əcnəbi tələbəsinin və nümayəndə heyətinin işğaldan azad olunmuş Füzuli və Cəbrayıl rayonlarına səfəri başlayıb. Əməkdaşımız Xanlar Mehdiyev də səfəri izləyənlər sırasındadır. İndi onunla əlaqə yaradacağıq. Axşamınız xeyir olsun xanlar. Buyurun, söz sizə də eşidək sizi. Hər vaxtınız xeyir Şahilə. Bəli, biz də həmin nümayəndə heyəti ilə Cəbrayıl və Füzuli istiqamətlərinə səfərdəyik. Demək olar ki, ilk ümumiyyətlə üstümüz yer Cəbrayıl rayonunun Xudafərin körpüsü oldu, yəni Cəbrayıl rayonu ərazisində yerləşən və həmin istiqamətə gedəndə bütün tələbələrə ətraflı məlumat verildi. Həm işğal dövründə erməni vandalizmindən, ümumiyyətlə onlar öz gözlərlə şahidi oldu ki, yəni necə bu zaman ərzində onlar bizim evlərimizi, işlərimizi, yurdumuzu, kəndlərimizi demək olar ki, tamamilə məhv ediblər və ətraflı bütün hər bir şey barədə məlumat verdi. 44 günlük ümumiyyətlə müharibə barəsində də ətraflı onlara məlumat çatdırıldı. Biz hazırda Cəbrayıl rayonu ərazisində Dostluq bulağındayıq və qeyd eləmək istəyirəm ki, bundan sonra səfərimiz Füzuli istiqamətindədir və orada da özünüz bilirsiniz ki, daş üstündə qalmayıb, demək olar ki, tamamilə məhv olunub. Belə Cəbrayıl da həmçinin və onlarla həmsöhbət olan zaman onlar öz demək olar ki, artıq şokda idilər. Onlar inanmırdılar ki, yəni bir ümumiyyətlə kəndə, bir diyara necə belə zülm eləmək olar. Demək olar ki, tamamilə hər bir şey dağıdıb. Və qeyd eləmək istəyirəm ki, Amerikasından tutmuş, düz Afrikasına qədər bütün ölkələrdən olan demək olar ki, tələbələr burada iştirak edirdi. Və təbii ki, onlar burada həm şəkil çəkdilər, həm videolar çəkdilər, həm özləri üçün qeydlərini apardılar ki, gələcəkdə öz ölkələrinə gedəndə artıq onlar məlumat versinlər. Və təbii ki, öz sosial şəbəkələrində də bu məlumatları paylaşırlar. Və bu da çox önəmlidir ki, biz artıq bütün dünyaya çatdırırıq ki, necə ermənilər Azərbaycan ərazilərində terror törədiblər. Və biz də səfərimizi davam etdirəcəyik və nəsə ətraflı bir məlumat olarsa, biz növbəti buraxılışlarda çatdıracaq. Təşəkkür edirəm xanlar ətraflı məlumatınız üçün.